3-cü sinif şagirdi Ruslan Səfərov mürəkkəb riyazi hesablamaları kalkulyator sürəti ilə həll edə bilir. Atası Ruslanın qeyri-adi bacarığını videoya çəkərək YouTube kanalına yüklədikdən sonra o, Rusiya və Belarusun bir sıra telekanallarına dəvət alıb. Bu verilişlərdən sonra Ruslan kalkulyator uşaq kimi məşhurlaşıb. Ну, допустим, сколько дней в году? 365 в среднем возьмем. Вот ты можешь сказать мне, чему равен квадратный корень из 365? Подумаем, давайте. Девятнадцать целых одна десятая. Atası Fuad Səfərov deyir ki, Ruslanın riyaziyyata xüsusi istedadını hiss etdikdən sonra onunla xüsusi məşğul olublar. Azərbaycanlı Wunderkind çətin hesablamaları, hətta kökaltı misalları da qısa vaxtda sərbəst həll edə bilir. Hazırda 9 yaşlı Ruslan ingilis dilində təhsil alır, proqramlaşdırmanı öyrənir. Arzusu proqramçı olmaqdır. Ev şəraitində hələ mən məşğul oluram, anası məşğul olur, hərdən babası da kömək edir. Amma indi böyüdükcə biz indi özü hər şeyi özü oxuyur, amma riyaziyyatı 7-ci, 8-ci sinifini artıq paramı bilir axı bu. Ona artıq biz kömək bilmirik. Çünki mənim səviyyəm, özüm mən bilmirəm mənim səviyyəni. Ona görə biz məcbur oluruq ki, tutaq, müəllim tutaq, əlavə məşğul olsun bununla. Proqramçı olmaq istəyirdir özünü, amma bu fikir ona məndən gəlib. Mən demişim, əvvəl ki, sən istedadın səndən yaxşı paramcı çıxar, amma böyüsün, özü seçsin. Mən məcbur etmirəm ki, müddətən belə olmalısan, yoxsa onu seçməlisən, bəlkə böyük fikir dəyişəcək. Ruslanın atası onun daha yuxarı siniflərdə təhsil alması arzusundadır. Qaydalara görə isə bir sinifdən digərinə vaxtından əvvəl keçmək, ibtidai təhsildə 3, ümumi orta təhsildə 8, tam orta təhsildə 10-cu sinif şagirdlərinə şamil olunur. Hər hansı bir şagird oxuduğu müddətdə təhsil səviyyələrindən yalnız birini vaxtından əvvəl bitirə bilər. Təhsil səviyyələrini vaxtından əvvəl bitirmək üçün belə deyək ki, əsas başlıca keyfiyyət amilləri var ki, bu keyfiyyət amillərinə də biz belə deyək ki, şamil olunur. Şagirdin fiziki sağlamlığı, psixoloji durumu, tədris materiallarının asan belə deyək və sürətli mənimsənilməsi, xarici dillərin sərbəst öyrənilməsi, yaş səviyyəsinə uyğun olaraq İKT bacarıqlarına yiyələnmə, təfəkkürü, sərbəst nitqi, yəni bu amillər şamil olunur. Ümumilikdə prosesə hər il dekabr ayında başlanılır. Bir sinifdən digərinə keçmək üçün isə şagird təhsil aldığı sinif üzrə keçirilən bütün fənləri mənimsəməlidir. İstər pedagoji şurada müzakirəsi, istər yerli təhsil idarəetmə orqanı tərəfindən təşkil olunmuş komissiyada onun biliyinin qiymətləndirilməsi, istər də təhsil nazirliyi tərəfindən, mütəxəssis qrupu tərəfindən qiymətləndirilmədə, yəni bir fən nəzərə alınmır. Yəni, bütün əsas, misal üçün, yerli təhsil idarəetmə orqanı tərəfindən yaranan komissiyada bütün fən müəllimlərinin iştirakı təmin edilir, yəni bütün fənlər üzrə onun biliyi qiymətləndirilir. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.